Ukrayna silahlı qüvvələri Baxmut istiqamətində irəliləməkdə davam edir. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahının nümayəndəsi Andrey Kovalyov bəyanatında deyib. Bildirib ki, Rusiya silahlı qüvvələri Ukraynanın Donetsk vilayətinin Andreyevka rayonunda yerləşən mövqelərindən geri çəkilməyə məcbur edilib. Onun sözlərinə görə Ukrayna qoşunları Baxmut şəhərinin şimal və cənub istiqamətlərində hücum əməliyyatlarını davam etdirir. Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutu da bu məlumatı təsdiq edib. Ukrayna silahlı qüvvələri son bir həftə ərzində bu istiqamətdə 4 kvadrat kilometr ərazini azad edib. Ukrayna baş qərargahının məlumatına görə ötən gün ərzində 35-dən çox toqquşma baş verib. Ukrayna qoşunları düşmənin 9 artilleriya vasitəsini vurub.